Tovuzun Alaköl kəndində 13 yaşlı qızın nişan məclisinin təşkil edildiyi və bayrama dək toy məclisinin keçiriləcəyi iddia olunub. Məsələnin təfərrüatını öyrənmək üçün əməkdaşlarımız sözü gedən kənddə olub. Öyrəndi ki, qızla oğlan xala uşağıdır. Oğlanın isə 17 yaşı var və Gəncədə yaşayır. Kənd sakinləri ilə söhbət zamanı o da məlum oldu ki, qızın ailəsi Rusiyaya gedib və bir müddət öncə Azərbaycana qayıdıb. 13 yaşlı qız hazırda məktəbə getmir və təhsildən kənarda qalıb. Buradan gələndə 7-ci sinifdə oxuyurdu, qalib gələndə 8-ci sinifə keçirdi. Buradan gələndə bu məktəb rəhbərinə məlumat verdi, Elmira müəlliməyə. Dedi ki, bu təhsil nazirliyindən belə bir şey, bunu çıxardıblar, bu təhsildən bu qız 7-ci sinifə gedəcək. Yəni onunla bağlı qızımız utandı, getmədi məktəbə. Ona görə məktəbə getməm səbəbi budur bunun. Yəni inşallah bu hər bir şeyin düzəldir, yəni təhsilini davam edəcək. Deyilən məlumatlar hamısı yanlış məlumatdır. Yəni qızımız evimizdə, öz yanımızdadır. Yəni 18 yaşında yəni qızımızı elimizin ədətindən, ailənəsindən köçürəcək. Bu özüm bu mərasimdə iştirak eləmişəm. Yəni bu 5-6 adamla aramızda deyil. Özümüz də dilimizdən çağırımızı vermişik. Hər bir şey hamısı, hər şey yaxşıdır. Rusiyadaydı, işləməyə getmişlər fəhləli. Oradan gələndə elə onlar da qohum kimi gəldilər buraya. Uşağın da yaşı idi. Dedilər elə yaşında, qoy elə 2 ailə arasında söhbət olubdu ki, belə bana qoy elə adlandıraq ki, bu dədə-babadan elə bir adət var idi. Xalq deyirlərdi ki, belə dana körpə ikən adlandırırdılar. Bunlar da elə eliflər heç 2 ailə arasında olubdu bu söhbət ki, 18 yaşında da sağlıq olsun, toylarını eləyəcəklər. Qeyd edək ki, qızın 14 yaşı gələn ilin aprelin 6-sında tamam olacaq. Məsələ Daxili İşlər Nazirliyi eləcə də Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsində araşdırılır. Daxili İşlər Nazirliyinin Tovuz regional qrupundan bildirilib ki, hər iki tərəfin valideynləri polis şöbəsinə dəvət olunub. Onlara bildirilib ki, qanunla müəyyən edilən yaş həddinə çatmamış şəxslərin evləndirilməsi cinayət məsuliyyəti yaradır və həmin şəxslər məsuliyyətə cəlb oluna bilərlər. Faktla bağlı zəruri araşdırmalar davam etdirilir.